Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəminin ən mühüm xəbərləri ilə qarşınızdayıq. Aktual xəbərlər buraxılışı efirdədir. Marneoli'də xoşa gəlməz hadisə baş verib. Belə ki, orta yaşlı kişi yetkinlik yaşına çatmayan qıza qarşı cinsi davranışlar sərgiləyib. Marneoli'də xoşa gəlməz hadisə baş verib. Marneoli'nin Eretili kəndində orta yaşlı kişi az yaşlı qıza qarşı cinsi davranışlar sərgiləyib. Əməkdaşlarımızın əldə etdiyi məlumata görə, hadisə təqribən 5 gün bundan əvvəl baş verib. Ötən gün ilk bu xəbəri Aktualca Xəbər portalı yayınladıqdan sonra bu gün Baş Prokurorluq rəsmən açıqlama verib və həmin şəxsin saxlanıldığını bildirib. Mövcud məlumata görə, qız 14 yaşındadır və ona qarşı cinsi davranışlar sərgiləyən şəxs isə məhz elə qurbanın yaxın qohumudur. Az yaşlı qızın psixoloji mərkəzə yerləşdirildiyi deyilir. Məsələ ilə bağlı danışan prokuror Bayya Canova deyib. Stat. Təcavüzə cəhd edilib, şübhəli bilinən şəxs saxlanılıb və onun barəsində həbs qətimkan tədbiri seçilib. Bratislavada rəsmi səfərdə olan Gürcistanın baş naziri İraqli Qaribaşvili Qlobal Təhlükəsizlik Forumunda iştirak edib və burada çıxışı zamanı hökumət başçısı bir sıra məqamlara toxunub və mesajlar verib. Gürcistanın baş naziri İraqli Qaribaşvili Slovakiyanın paytaxtı Bratislavada keçirilən Qlobal Təhlükəsizlik Forumunda iştirak edib. Burada çıxış edən hökumət başçısı Ukraynadakı müharibədən, NATO-dan və Gürcistan-Rusiya 2008-ci il avqust müharibəsinə işarə edib. Rusiyanın 2022-ci ildə Ukraynada müharibəyə başlamasının səbəbi NATO-nun genişlənməsi olub. Bu müharibənin əsas səbəblərdən biri NATO-dur. NATO-nun genişlənməsi idi. Eləcə də bir sıra digər səbəblər, İraqli Qaribaşvili qeyd edib. Baş nazir həmçinin dünya 2008-ci ildə avqust müharibəsinin o qədər də ciddi olmadığını düşündü. Lakin 6 il sonra Rusiya Krımı ilhaq etdi deyib. Rusiyanın Krımı ilhaq edə biləcəyini heç kim düşünməzdi, amma o etdi. Bu, bizim üçün sürpriz deyildi. Çünki bizim başımıza gəlmişdi. Bizim son 3 önlükdə 3 müharibəmiz olmuşdu. Düşünürəm ki, o zaman dünya onu kifayət qədər ciddi qəbul etmədi. Hər şey həmişəki kimi davam etdi. Bugün bizdən Gürcistanın Rusiya ilə iqtisadi əlaqələri ilə bağlı soruşulur. Avropa İttifaqı 2008-ci ildən 2022-ci ilədək Rusiyaya 2,5 trilyon dollar ödəyib. Bu reallıqdır. Lakin biz indi fərqli bir reallıqdayıq. Biz indi Ukraynadakı bu qəddar müharibənin şahidi oluruq. Biz heç bir tərəfin müharibənin dayandırılması üçün hər hansı sayını və ya istəyini görmürük. İraqli Qaribaşvili deyib. Baş nazir əlavə edib ki, Gürcistanın Rusiya ilə hazırki iqtisadi əlaqələri əvvəlki hökumətin dövründən mövcud olub. O, əvvəlki hökuməti müharibədən dərhal sonra Rusiya ilə viza rejimini ləğv etməkdə, həmçinin ölkənin strateji infrastrukturunu, enerji sektoru aktivlərini Rusiyaya satmaqda ittiham edib. İlk plan uğursuz oldu. Bu adamlar 500-600 gün iddia edirdilər ki, Saqaşvili hər gün ölür. Onu Gürcü hökuməti, məhkəmə öldürür. Gah zəhərləyir, gah işgəncə verir. Min bir şey uydurdular. Strasburq məhkəməsi isə bütün bunların üzərinə soyuq su tökdü. Hakim Gürcü Arzusu Partiyasının sədri İraqli Qobaxidze belə deyib. Milli Hərəkət Mixail Saqaşvilinin siyasətə qayıdışını nəzərdə tutan B planını işləyib, hazırlamağa başlayıblar. Bunu Hakim Gürcü Arzusu Partiyasının sədri İraqli Qobaxidze deyib. Dünən Gürcistanın keçmiş prezidenti Mixail Saqaşvilinin Kvarilidəki evində keçirilən Vahid Milli Hərəkət Partiyasının siyasi şurasının iclasını şərh edən İraqli Qobaxidze deyib ki, B plan üzərində işə başlayıblar. Saqaşvili diqqətsizlikdən şikayətlənib və deyəsən ona diqqət göstəriblər. Onun evinə gəlib orada siyasi şuranın iclasını keçiriblər. İndi B planı hazırlayırlar. B planı Saqaşvilinin düzgün kalorilərlə yeməyə davam etməsi və siyasətə qayıtmasıdır. Görünür, bu yeni plandır və bunun ifadəsi siyasi şuranın iclasının onun evində keçirilməsi ola bilər. İraqli Qobaxidze söyləyib. Qeyd edək ki, ötən gün Varelidə Gürcistanın sabiq prezidenti Mixail Saqaşvilinin evində müxalif Vahid Milli Hərəkət Partiyasının siyasi şurasının üzvlərinin iclası baş tutub. Putin 2 il ərzində mənimlə dialogdan yayınıb və hətta telefon danışıqlarına belə yaxın durmayıb. Ukrayna prezidenti Volodymyr Zelenski belə deyib. Rusiya prezidenti Vladimir Putin 2 il ərzində mənimlə dialogdan yayınıb və hətta o telefon danışıqlarına da yaxın durmayıb. Bunu Ukraynanın dövlət başçısı Volodymyr Zelenski Koreyanın Chosun Ilbo nəşrinə müsahibəsində deyib.
O bildirib ki, bundan sonra danışıqlar yalnız Rusiya qoşunlarının Ukrayna ərazisindən çıxmasından sonra mümkün olacaq. Volodymyr Zelenski Putinin Ukraynanı ələ keçirmək və Ukrayna dövlətçiliyini məhv etmək istəyi olduğunu söyləyib. Ukrayna prezidentinin sözlərinə görə Rusiyanın növbəti hədəfi Belarusdur. Qeyd edək ki, Rusiya ilə Ukrayna arasında geniş miqyaslı müharibə ötən il fevralın 24-də başlayıb. İki qonşu ölkə Ermənistan və Türkiyə arasında yeni tikiləcəyi körpünün elanı verildi. Ermənistan hakimiyyəti M3 dövlətlər arası avtomobil yolunun üzərində Lusagiyux qəsəbəsi yaxınlığında yeni körpü tikəcək. Bu barədə Ermənistan Yol İdarəsi Fondu məlumat yayıb. Marşrut Türkiyə sərhədindən başlayaraq Margara, Vanazor, Taşirdən keçərək Gürcüstan sərhədinə çatır. Hazırda körpü tamamilə sökülüb, yerinə yenisi tikiləcək. Körpünün bünövrəsinin quraşdırılması dəmir-beton plitələrlə təchiz edilməsi nəzərdə tutulub. Tikinti dövlət tərəfindən maliyyələşdirilir. Maksimal çəkisi 7 ton olan avtonəqliyyat vasitələrinin keçidi üçün nəzərdə tutulan Lusagiyux kəndi yaxınlığındakı dollama körpü də təmir olunacaq, məlumatda deyilir. Belə əziz tamaşaçılar, bugünə çatdıracaqlarımız bu qədər idi. Sağ olun, sağlıqla qalın.